Salam dostlar, bugün sizlərə Finch VPN proqramından necə istifadə etmək qaydasını göstərəcəm. Finch VPN nədir, nə işə yarayır? Finch VPN-in işi ondan ibarətdir ki, bizə pulsuz internetdən yararlanma imkanı yaradır. Və Finch VPN olaraq aya 3 GB-a qədər limit verir, belə deyim. Deməli, belə ilk olaraq Finch VPN-dən istifadə eləmək üçün orada qeydiyyatdan keçmək lazımdır. Qeydiyyat saytı, daha doğrusu gəlin ilk olaraq elə Finch VPN özündən daxil olun. İlk dəfə daxil olduqda sizdən belə deyək, login etmək üçün burada username və parol istəyəcək. Onun üçün təbii ki qeydiyyat lazımdır. Və daha sonra qeydiyyatdan keçdikdən sonra daxil olub emaildə təsdiq eləyirsiniz və proqrama bir daha login hissəsindən giriş eləyirsiniz və belə bir ekran gəlir. Burada port 8484 olacaq və onu 9201-ə çeviririk. Selected location hissəsi boş olacaq. Oradan ya free server 2, 3, 4, 5 hansı istəsəz seçə bilərsiniz. Mən 2-ni seçirəm. Daha sonra burada connect eləyirik və gözləyirik. Və belə bir yazı gəlir, onu da qəbul edib gözləyirik. Və burada authenticating yazılan bir yazı var. O gəldiyi vaxt artıq bu qoşulmaq üzrədir mənasını verir. Və bir qədər də gözləyirik. Daha sonra Finch VPN özü qoşulur. Gördüyünüz kimi artıq qoşulacaq. İndi connect yazılacaq. Connected gördüyünüz kimi və artıq qoşuldu. Və sürətin bir qədər yaxşı olması üçün təbii ki bir yaz gözləmək lazımdır. İnternetin sürəti gəlsin bizə. Haradasa belə deyək, sürəti qane eləyir. Yəni Facebook, Adnoklassnik və ya digər sosial şəbəkələrdə rahat istifadə eləmək olur. YouTube da bir qədər yaxşıdır. O qədər də pis deyil haradasa. Yəni, gözləmək lazımdır bir qədər YouTube-da. Və mən burada qeydiyyat saytını göstərim. Görürsünüz, Finch VPN qeydiyyat saytı. Mən bunu videonun aşağı hissəsində linkini yerləşdirəcəm, oradan daxil olarsınız. Və Finch VPN-i Play Store-dan da yükləyə bilərsiniz və ya linkini də yerləşdirərəm. Onu da oradan yükləyərsiniz. Daxil olaq, məsələn, YouTube-u yoxlayaq deyə. YouTube-dakı sürət necə olacaq? Buradan sürətə də vəziyyətlə müşahidə edə bilərsiniz, görürsünüz. Normalidir. YouTube açmaya bilər, amma digər sosial şəbəkələr açır. Çox rahat istifadə etmək olur. Məndə Baxeldir, digər mobil operatorlarda yoxlamamışam. Yəni, digər mobil operatorlardan istifadə edənlər yoxlayıb bir cavab desə daha yaxşı olar. Yəni ki, bilərik ki, işləyir, onlarda da işləmir. Görürsünüz, işləyir. Daha sonra, məsələn, Instagrama daxil olaraq. Gördüyünüz kimi Instagram da işləyir və dediyim kimi, yəni sosial şəbəkələrdə rahatlıqla işləyir. Bir qədər YouTube ağır aça bilər, onu da gözləmək lazımdır. Və Finch VPN root tələb edir. Daha sonra istifadə üçün balansımızda kontur olmamalıdır, megabayt olmamalıdır. Olduğu halda sizin kontur və ya megabaytınızdan çıxacaq. Göstərmək istədiklərim bu qədər. Əgər hər hansı bir sualınız olarsa müraciət edə bilərsiniz. Təşəkkürlər.